Beynəlxalq Avrasiya Mətbuat Fondu və Avrasiya Media Şəbəkəsi yanında təsis olunan Avrasiya Gündəliyi Beynəlxalq Analitik İnformasiya Portalının təqdimat mərasimi keçirilib. 5 dildə ingilis, rus, türk, ərəb və Azərbaycan dillərində fəaliyyət göstərəcək portalda regional və beynəlxalq aləmdə maraq doğuran məsələlərə dair dünyanın aparıcı ekspertlərinin rəyləri yer alacaq. Əsas məqsədimiz barış, yəni insanların dinç ortamda yaşaması, barış ortamında yaşamasına öz tövbəmizi verməkdir. Avrasiya Gündəliyi Beynəlxalq Analitik İnformasiya Portalının baş redaktoru Malik Ayub Sumbal çıxış edərək deyib ki, Avrasiya Gündəliyi Beynəlxalq Analitik İnformasiya Portalı Avrasiya və ona yaxın olan ərazilərdə, postsovet məkanında baş verən hadisələrin, münaqişələrin və bütövlükdə dünyanı narahat edən gündəmdə olan problemlərin müzakirə müstəvisidir. Bildirilib ki, portal münaqişələr və mübahisələr barədə reallığın əsl mənzərəsini dünyaya çatdırmaq məqsədi ilə insanların səslərini eşitdirmək üçün məqsəd yönlü bir mübarizə yoludur. Prezident Administrasiyasının məsul İşçisi Bəhruz Həsənov bildirib ki, bugün ənənəvi media tədricən öz yerini elektron media buraxıb. Vurğulanıb ki, xəbər, analitik saytlar elektron media günümüzdə, dövrümüzdə daha çox üstünlük təşkil edir. Bildirilib ki, qalablaşan müasir dövrümüzdə informasiya sərhədsizdir. Azərbaycan Mətbuat Şurasının sədri, millət vəkili Əflatun Amaşov isə diqqətə çatdırıb ki, bugün bizlər informasiyasında yaşayırıq. Qeyd edilib ki, artıq ölkələrin qüdrəti onun daha çox informasiyaya malik olmaları ilə ölçülür. Təbii ki, Azərbaycanda da belə nüfuzlu kütləvi informasiya vasitələri mövcuddur. Sonda digər çıxış edənlər də yeni xəbər saytının gələcək fəaliyyətinə uğurlar arzulayıblar. Ceyhun Rasimoğlu, Cəlil Rəcəbli, Səs TV.